Salam, hörmətli tamaşaçı. Günümüzdə ən çox müzakirə olunan və ad olaraq istifadə etdiyimiz elmi terminlərdən birisi innovasiya sözdür. Biz sevinirik ki, bizim ali təhsil müəssisələrində, bizim tələbələrimiz arasında da bu söz tez-tez istifadə olunur və bu ayın əvvəlində, martın 2-sində Sabah İnnovasiya Forumu çərçivəsində bizim ali təhsil müəssisələrinin tələbələri bəs innovasiya forumunda özünün innovativ startap layihələrini təqdim edəndə bizim gələcək üçün kifayət qədər perspektiv layihələrdən söhbət gedirdi. Və mən bugün böyük məmnuniyyətlə təməlim bugünkü sayında Bakı Dövlət Universitetinin 3-cü kurs tələbəsi, Tədbiq Riyaziyyat və Kibernetika Fakültəsində hal-hazırda təhsil alan Elçin Ağızadəni və Azərbaycan Texniki Universitetinin 3-cü kurs tələbəsi, Avtomatika və Kompüter Texnikası Fakültəsində təhsil alan Əli Məməsadəni dəvət etmişəm. Xoş gəlmişsiniz. Xoş gördük. Əziz tələbələr. Və həmin tələbələr Sabah İnnovasiya Forumunda çox maraqlı startap layihələrindən çıxış ediblər. Elçinin komandasının adı Dream Team-dir, yəni Arzu komandasıdır və Əli Məməsadənin komandası Beta komandasıdır. Bir həftə bundan öncə yəni mediyadan apardığımız müşahidələr, ümumiyyətlə həmin tədbirin iştirakçılarının söhbətləri onu deməyə əsas verir ki, tədbir çox maraqlı keçir və bizim tələbələrimiz innovativ startap layihələri çərçivəsində gələcək üçün və gələcək vizyonu müəyyən edən kifayət qədər yeni təqdimatlarla çıxış ediblər. Mən icazənizlə başlayardım Elçindən. Elçin, innovasiya anlayışı sizin üçün nə deyir? Biz innovasiya forumuna qatılmağımız barədə istəyirəm bir qədər danışım. Necə oldu ki, bu ideya bizim ağlımıza gəldi? Bildiyiniz kimi, biz innovasiya forumunda yeni nəsil eynəkləri təqdim etmişdik və onların hazırlanması üzərində işləyirdik. Belə bir ideya ilə çıxış etdik. İdeyanın ağlıma gəlməsi əhvalatı bir qədər maraqlıdır. Belə ki, evdə oturarkən atamın gündəlik həyatda növbə-növ eynəklərdən istifadə etdiyini gördüm. Belə ki, oxumaq üçün bir növ eynəkdən, iş prosesində digərindən. Gündəlik həyatda isə digər bir optik linzadan istifadə etdiyini gördüm. Və belə bir fikir beynimdə canlandı ki, görəsən bu eynəklərin hamısını birləşdirib vahid bir eynək formatında istifadə etmək olarmı? İdeya ağlımıza gəldikdən sonra bir qədər elmi araşdırmalara yönəldik və doğrudan da artıq yeni kəşf olunmuş linza texnologiyaları vasitəsilə bu prosesin həyata keçirilə biləcəyini şahid olduq. Bunu müşahidə etdik və komanda topladım. Komandamın digər üzvləri də qrup yoldaşlarından ibarətdir. Hər biri müəyyən bir istiqamət üzrə çalışır hal-hazırda komandada və layihə üzərində işləməyə başladıq. Sabah Karyer Akademiyası çərçivəsində təşkil olan innovasiya forumu da bizim üçün öz ideyamızı geniş kütləyə, ilkin geniş kütləyə təqdim etmək üçün çox gözəl bir şans, fürsət oldu və həmin şansı əlimizdən qaçırmadıq və çox bizim üçün çox uğurlu keçdi həmin yarış və həmin yarışda ilk pilləni tutduq. Bugün istifadə edilən eynəklərin 90%-i statik eynəklərdir. Yalnız bir görmə dərəcəsinə malikdir, müsbət 2, müsbət 4 və yaxud da ki, mənfi 3 və bu tip eynəklərdə iki linza növündən istifadə olunur. Ya qabarıq, ya çökük. Yəni, qabarıq linzaların müsbət qüvvəni yaradır, çökük linzalar isə mənfi qüvvəni. Biz istifadə edəcəyimiz linzaların forması isə forma cəhətdən bir qədər fərqlidir. Yəni, eyni bir linza həm qabarıqdır, həm çöküşdür. İki hissədən ibarətdir linzamız. Bir tərəfi qabarıq, bir tərəfi isə çöküşdür. Və bu da o deməkdir ki, bir linzanın tərkibində həm müsbət, həm də mənfi qüvvələr yarana bilər. Və eynəklərimizə hər bir göz üçün, hər bir şüşədə iki bu tip linzadan istifadə edirik. Linzaların bir-birinin üzərində hərəkəti, sağa və sola hərəkəti nəticəsində müəyyən formanı yaxalayırıq ki, həmin formada bizə mənfi 3 və müsbət 6 dərəcələri arasında görməni tənzimləməyə imkan verir. Eynəklərimiz mobil tətbiq etmə vasitəsilə idarə olunur. Yəni, əslində, eynəklərimiz yox, məhz həmin şüşələrin, linzaların bir-birinin üzərində hərəkəti mobil tətbiq etmə vasitəsilə idarə olunur. Belə ki, eynəklərimizin kənarlarında iki deyircək yerləşir və həmin deyircəklərin irəliyə hərəkəti müsbət qüvvəni, arxaya hərəkəti isə mənfi qüvvəni yaradır. Bu hərəkəti biz necə tənzimləyirik? Biz telefondan eynəyin üzərində qoyulmuş kiçik motorlara siqnallar göndəririk Bluetooth vasitəsilə və həmin siqnallar müvafiq olaraq deyircəyi irəli və yaxud da ki, geriyə hərəkət etdirməklə istədiyimiz nəticəni əldə etməyə imkan verir. Sizcə bunun gələcək yəni, tədbiqlə bağlı sizin müraciət etdiyiniz yaxud da ki, əməkdaşlıq etdiyiniz
insanlar varmı? Biz hal-hazırda müəyyən beynəlxalq miqyaslı yarışlarda iştirak edirik. İki yarışın adını çəkə bilərəm ki, hal-hazırda onlarda iştirakçı qismində çıxış edirik və yarışlardan hər ikisi aprel ayında baş tutacaq ki, biz də ilkin prototipimizi həmin yarışlara, yəni aprel ayına kimi çatdırmağı düşünürük. İstifadəçi kütləsi isə bu tip problemi olan, yəni bir neçə eynəkdən istifadə edən bütün insanların kütləsi, bütün insanlar kütləsidir. Çünki sual meydana çıxa bilər ki, nə üçün insanlar istifadə etdikləri eynəkləri qoyub bizim eynəklərdən istifadə etsinlər. Biz isə burada üstünlüyümüzü onda görürəm ki, biz əlavə xərclərin qarşısını alırıq. Yəni, əgər bir insan 3 eynəyə ayrı-ayrılıqda pul xərcləyib alacaqdırsa, artıq bir eynəyə almaqla həmin eynəyə müxtəlif daha funksional. Tibbi baxımdan bunun hər hansı bir problemi yoxdur ki? Tibbi baxımdan biz müəyyən həkim konsultasiyalarında olmuşuq. Onu deyə bilərəm ki, ziyan cəhətdən xeyr, heç bir ziyanı yoxdur. Yəni, əks təsiri yoxdur. Lakin istifadə etməzdən əvvəl hər halda həkim konsultasiyasına müraciət etmək məsləhətdir. Bundan başqa bir də onu demək istəyirəm ki, bizim eynəklərimiz yaxın görmə, uzaq görmə və prezbiopiya xəstəlikləri var ki, onların həlli üçün nəzərdə tutulub. Yəni, astigma xəstəliyini düzəldilməsi üçün nəzərdə tutulmayıb. İnnovasiya deyəndə sizin o beyin yarım kürənizdə hansı şəkil formalaşır? Ümumiyyətlə, bir tələbə olaraq bütün tələbələr üçün çox möhtəşəm keçirildi həmin innovasiya formu və həqiqətən bu birinci dəfə idi ki, keçirilirdi və bir tələbə kimi bu auditoriyanın qarşısında çıxış etmək həqiqətən əvəz olunmaz bir hiss idi. Biz orada çox möhtəşəm təcrübə qazandıq, həm öz layihəmizi təqdim etmə barəsində, həm təqdim etmədən sonra ekspertlərlə sual-cavab mərhələsində çoxlu təcrübələr qazandıq və bu tədbirdə iştirak etdiyim üçün özümü çox şanslı hesab edirəm. Beta nə ilə çıxış elədi? Beta komandası? Beta komandası həmin innovasiya forumunda Timo adlı bir layihə ilə çıxış etdi ki, bu, professional biznes mühitində vaxt itkilərinin qarşısını almağa yönəlmiş bir tətbiqdir. Və siz bu layihə vasitəsilə, bu tətbiq vasitəsilə öz şirkətinizdə baş vermiş vaxt itkilərinin qarşısını alaraq sərmayə etmiş olursunuz, təsərrüf etmiş olursunuz və şirkətinizə böyük həcmdə pulları qənaət edirsiniz. Bir model haqqında danışa bilərsən? Bəli. Məsələn? Bizim tətbiq, bizim komanda yoldaşlarımız da bu tətbiqi hazırlayanda əsasən ilhamlandığımız birinci faktor tələbə faktoru idi. Belə ki, bizim əldə etdiyimiz statistikalara əsasən Amerika Birləşmiş Ştatlarında 2013-cü ildə bütün tələbələrin 78%-i vaxt idarə etmə mövzusunda əziyyət çəkirdi. Vaxt idarə etmə barəsində. Təkcə tələbələrmi? Bəli. Təkcə tələbələrə aiddir. Sadəcə tələbələrin 78%-i. Və təsəvvür edin ki, bir insan bir gündə iş saatları ərzində öz iş saatının 2 saatdan çoxunu, 2-3 saat arası dəyərsiz adlandıra biləcəyimiz şeylərə vaxt sərf edir. Yəni, buna vaxt itkisi deyə bilirik. Çünki hər hansısa bir işə yönəldiyimizdə həmin vaxt itkisi, həmin proses baş verdikdə biz öz diqqətimizi yayındırırıq və biz bunu vaxt itkisi adlandırmışıq şərti mənada. Və təsəvvür edəndə ki, bu tələbələrin bir çoxu həmin iş mühitinə gedəcək və həmin tələbələrin, yəni bu 78% kütlənin hamısı bu hadisə ilə rastlaşacaq və bizə maraqlı gəldi ki, görəsən, şirkətlərin bundan nə qədər əziyyət çəkir və əldə etdiyimiz statistikalara əsasən Amerika Birləşmiş Ştatlarında 2013-cü ildə şirkətlərin vaxt idarə etmə mövzusunda itirdiyi məbləğ 63,8 milyard dollara yaxındır. Bu məbləğ Amerika Birləşmiş Ştatlarında eyni il ərzində müxtəlif 3 növ xərçəng xəstəlikləri üçün lazımi olan illik dərman dövriyyəsindən, məbləğindən daha artıqdır. Hətta bəzilərindən 2 qat daha artıqdır. Bu bizi çox təsirləndirdi və biz belə qərara gəldik ki, bunu həll etməliyik. Və biz bunu əgər həll etsək, həqiqətən də şirkətlərə faydalı olacaq. Əli, bunu həll etmək üçün sizin həmkar tələbələrinizdən nəyi düşünürsünüz? Ümumiyyətlə, siz də vaxt itirirsinizmi? Biz özümüz də tələbə olduğumuza görə əlbəttə ki, həmin 78%-in içərisində görürük özümüzü. Real tətbiq modelini, məsəl üçün, necə ifadə edə bilərik?
Biz şirkətlərdəki insan faktoruna yönəldiyimizə görə, birinci növbədə insanların həmin tətbiq vasitəsi ilə vaxt etkisinin qarşısını almağa hədəflədik və bütün işi başlamağa günün səhərindən başlamağa qərara gəldik. Bildiyiniz kimi, bazarda bu kimi bir çox tətbiq var və biz həqiqətən gərgin rəqabət içərisindəyik bu tətbiq yaratmaqla. Bizə elə bir şey lazım idi ki, digər tətbiqlərdə olmasın və bizim tətbiqi istifadə etməyə insanları sövq etsin. Bizim tətbiqin digər tətbiqlərdən fərqi bir çoxundadır. Məsəl üçün, digər tətbiqlər ancaq bir yönündə özlərinə həll tapıblar, ancaq biz bütün həlləri bir-birinə bir yerdə toplamaqla, üstəlik öz innovativ həllərimizi daxil etməklə öz tətbiqimizin satış qabiliyyətini artırmağı hədəflədik. Birinci, insanları digər tətbiqlərdən yayındıran səbəb həmin tətbiqlərin çətin daxil etmə tələb etməsi idi. Belə ki, siz təcili bir şey daxil etmək istədiyinizdə, ancaq həmin tətbiqin daxil etmə strukturu çətin olduqda, siz axır əvvəl bu tətbiqi istifadə etməkdən bezəcəksiniz və onu siləcəksiniz. Biz ilk növbədə öz dizayner komanda yollaşımızla bunu həll etdik və çox asan bir daxil etmə vasitəsi ilə öz tətbiqimizi quraşdırdıq. Bundan sonra insanın günlük səhər yuxudan oyanma cəhətdən əziyyət çəkdiklərini araşdırdıq və əldə etdiyimiz statistikalara görə insanların səhər oyanmasında çəkdiyi əsas çətinlik alarm tonunun yüksəkliyi yox, günə başlarkən həmin günün mahiyyətini hiss etməsindədir. Buna cavab olaraq biz belə bir funksionallıq əldə etmişik ki, tətbiqimizə əlavə etmişik ki, başqa bir şəxs sizin tətbiqinizə, sizin gün ərzində görə biləcəyiniz işləri qeyd edə bilər. Məsəl üçün, mən sizin telefonunuzdakı mənim tətbiqimə, yəni bu tətbiqə, deyə bilərəm ki, səhər saat 6-da mənim səsim sizə çatsın. Və mənim səsim bundan ibarətdir ki, adınız, məsəl üçün, hörmətli aparıcı, bugün bu verilişlərdə olmalısınız. Və bunu eşitdikdə siz həmin günün mahiyyətini dərk edib günə daha effektiv və məsuliyyətli oyanırsınız. Bundan əlavə, mənim səsim sizin xoşladığınız bir mahnı ilə qarışaraq sizi daha effektiv yuxudan oyatmağa sövq edir. Maraqlıdır. Bəli. Əziz dostlar, bizim növbəti iki sualımız olacaq. Bax, bu sual hər ikinizə aiddir. Sizin komanda yoldaşlarınız kimdir və siz bu işi komanda işi kimi görmüşsünüz də? Sizcə tək işləmək faydalıdır, yoxsa komanda işində? Fikrimcə, tək yox, komanda şəklində işləmək yararlıdır. Hal-hazırda mən bunun doğrudan da bəhrəsini görürəm. Misal üçün, bir məqamı diqqətinizə çatdıracaq. Bizim komandamızda software tester vəzifəsində çıxış edən bir nəfər var ki, yəni proqram təminatının mənfi və müsbət cəhətlərini diqqətimizə çatdıran bir yoldaşımız var. Biz bu ideyadan əvvəl bir neçə ideya ilə çıxış etmişdik və müəyyən yarışlarda iştirak etmək istəyirdik. Bu müzakirələrin, həmin ideyalarının nə dərəcədə özünü doğrulacağını müzakirə edəndə həmin yoldaşımız, belə deyək, lori dildə desək, hər dediyimiz sözə bir mız qoşaraq, yəni müəyyən mənfi detalları nəzərimizə çatdırırdı. Və artıq sonuncu ideyanı komanda şəklində ərsəyə gətirərkən mən onun bu xüsusiyyəti nəzərə alaraq və öz xoşladığı belə deyək, vəzifəyə təyin etdim və hal-hazırda software testerdir. Proqram təminatında, eləcə də eynəklərimizdə qüsurları, nə çatışmazlıq varsa, həmin bəli, məqamları o bizim diqqətimizə çatdırır. Bir növ istifadəçi gözü ilə artıq bizim məhsulumuza olan fikirlərini bildirir. Yəni, bizim komandamız bu bir nəfə idi, bir vəzifə idi. Yəni, digər şəxslərdə hərəsinin özünə xas xüsusi cəhətlər vardır ki, mən komandanın təşkili zamanı hər birini daha da yaxından tanıdığım üçün müəyyən vəzifələrə, konkret vəzifələrə təyin etmişəm və hal-hazırda belə çıxır ki, komanda lidersizsiz və sizin də ətrafınızda olan bir neçə əməkdaş var ki, daha doğrusu sizin tələbə yoldaşınız var ki, işləyə bilirsiniz. Silikon vadisindəki onlarla layihələr əslində startap layihələri kimi formalaşıb. Və startap layihələri dedikdə sizin yəni bu işin təkcə inkubasiya mərhələsini deyil də gələcək tətbiqləri və daha böyük bazara çıxmaq imkanları, bundan maliyyə qazanmaq, sahibkar olmaq, bu sizin üçün nə qədər önəmli məsələdir? Yoxsa sadəcə siz tələbəçilik fəaliyyətinizdə bir layihədir sıradan, beləmi? Belədirmi, yoxsa
Bunun önü var hələ. Bugün Azərbaycanın doğrudan da texnologiyaya verilən qiymətdə irəliləyiş doğrudan da nəzərə çarpacaq dərəcədir. Müxtəlif beynəlxalq miqyaslı yarışların da hətta Azərbaycanda müəyyən mərhələlərin təşkil olması buna bir örnəkdir. Biz həmin mərhələlərdə iştirak edib, müəyyən məbləğdə ilkin qanaraq əldə edib, layihəmizi gerçəkləşdirmək fikrində idik. Və bugün baxdığımızda ilk əvvəl ilkin mərhələ üçün prototip daha doğrusu məhsul hazır aldıqdan sonra ilk əvvəl xarici bazara yox, yerli bazarda özümüzü doğrultmaq istəyirik. Əgər məhsulun satışı uğurlu olacağı təqdirdə yerli bazarda, bundan sonra artıq xarici bazardakı mühiti də öyrəndikdən sonra müəyyən eynəklərimizə müəyyən yəni, yeni funksiyalar əlavə edib. Bəli, bəli, planınız genişlənmə var, təbii ki. Genişlənmə üçün planınız var. Əli, sizdə necədir vəziyyət? Komanda ilə işləmək əlbəttə ki, çox həqiqətən nəticələr doğurur. Belə ki, müzakirələr, çox qızğın müzakirələr gedir proyekt üzərində və hərə öz sahəsi üzrə mütəxəssis olduğuna görə ən effektiv yolları təqdim edir. Məsəl üçün, Natavan, bizim komandadakı Natavan daxil etmə barəsində olan çətinliyi bizə bildirdi və bunu həll etdik. Rəşad isə məlumatları göndərmə və saxlama barəsində olan çətinlikləri xəbərdar etdi və bunu həll etdik. Mən isə proqramist olduğuma görə komandada tətbiq barəsində necə optimizasiya etmək olar, sürətləndirmək olar, onu müzakirə etdik və həll etdik. Yəni, həqiqətən komandada işləmək proqramın və layihənin effektivliyini bir çox artırır. Eşq olsun. Bizim tətbiq, yəni fiziki olmadığına görə, daha çox mobil tətbiq və yaxud da masaüstü tətbiq olduğuna görə bunu bir dəfə yaratdıqdan sonra paylaşmaq daha asandır və bizdən maliyyə tələb etmir. Bizim əlbəttə ki, bir çox rəqabət etdiyimiz tətbiqlər olacaq bazarda, lakin biz öz tətbiqimizdəki funksionallıqları nəzərə alaraq belə hesab edirik ki, artıq bizim tətbiqimiz daha çox istifadə olunmağa başlayacaq və daha çox gəlir gətirəcək. Əlbəttə ki, burada belə Məhəmməd Əlinin bir sözü var ki, hamının bir planı var ta ki, o öz üzünə zərbə alana qədər. Biz də bunu nəzərə alaraq öz tətbiqimizdə istifadəçilərin təkliflərini nəzərə alan bir bölmə qoymuşuq ki, istifadəçilər öz iradlarını bildirdikcə biz də tətbiqimizi inkişaf etdirə bilək. Kumiriniz var bu texnoloji yaradıcılıq baxımından? Əlbəttə ki, kumirim çoxdur, ancaq sırf texnologiya sahəsində olan kumirim mənim Bill Gates-dir. Ona görə ki, artıq əsas bizim istifadə etdiyimiz texnologiyanın atası hesab oluna bilər. Mənim kumirim bu sahədə Steve Jobs-ı nəzərdə tuta bilərəm. Mən təşəkkür edirəm uşaqlar və hörmətli tələbələr. Məzun olduqdan sonra biz sizin yəni iş əmsalınızı daha geniş görə biləcək. Uğurlar olsun. Çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, biz bugün çox maraqlı iki gənclə söhbət elədik və Azərbaycan tələbələri sabah qruplarının artıq bir ildən sonra məzun olacaq tələbələri ilə danışdıq və düşünürük ki, bu tələbələrin innovasiya xarakterli layihələrinin böyük tədbiq imkanları var. Və sonda demək istəyirəm ki, ötən həftə əslində sabah tələbələrinin həftəsi idi. Çünki ötən həftə Azərbaycanın informasiya mühitində iki mühüm, çox əla bir layihənin təqdimatı oldu. Bilirsiniz ki, bu ötən həftənin cümə axşamı Ağdam nümunəsində Qarabağın davamlı inkişaf layihəsi idi. Azərbaycan İnşaat Mühəndislər Universitetində keçirildi bu. Dövlət hökumət rəsmiləri, millət vəkilləri və ictimaiyyət nümayəndələrinin iştirakı ilə. Və demək istəyirəm ki, bu il sabah qruplarının artıq məzunları olacaqdır. 750-dən artıq məzun. Azərbaycanın müxtəlif iqtisadiyyat nöqtələrində, iş yerlərində onlar çalışacaqlar, fəaliyyətə başlayacaqlar. Bu həm də Sabah İnnovasiya Forumunun bizim üçün gözlənti olaraq daha vacib bir məqamından xəbər verir. Çünki bizim gənclərimiz artıq bu cür tələbəçilik dövründən başlayaraq, özlərinin iş imkanlarını axtara-axtara, startup layihələrinə qoşula-qoşula həm də sabaha boylanırlar. Əslində elə sabahın mahiyyəti də budur. Sağ olun, növbəti efir vaxtına dək.